Zeynəb, Zeynəb, adın 1400 ildi inqilab eylər. Zeynəb, Zeynəb, adın 1400 ildi inqilab eylər. Zeynəb, Zeynəb, bənayə zülmü əl-anda xarab eylər. Zeynəb, Zeynəb, bu pərçəm gör nə təbliğə hicab eylər. Dəm məsihayı verib şiəni ehya elədün. Dəm məsihayı verib şiəni ehya elədün. Səfhəyə tarix yazıb sən necə qovqa elədün. Səfhəyə tarix yazıb sən necə qovqa elədün. Kərb o bəla Fatiməsi Şamidə oldu Murtaza. Kərb o bəla Fatiməsi.